Çilerin Banu. Banu yoktu toylarca gel. Banu. Uje sen götürdün onu. Heri. Ne danışırsan. Banu. Rayonlara az gedek de hara deyirsən. Gedek Allah haqqı çağım. Hara gidelim? Dağlara, uçgar uçgar. Mən bir sevirəm dağ yerlerini. Gəlirik, Banu ilə gəlirik. Mən çox sevinirəm ki, mənim için doğrudan bu təzə xəbər oldu. Mən sevinirəm ki, Banu'nu bundan sonra Nazilə Səfərli başında olacaq, aparacaq. Çok güzel. El bu yaraşır sənə bu. Əsr yerinə düşdü. Birlikdə Allah qoysa Banu ilə gəlirik bütün bölgələrə. Bəli. Daima xalqımıza toylar qismət olsun. Belə gözəl gözəl məclislər, xınalar biz də gələk. Amin. Can. Banu eşq olsun. Uğurlar sənə. Nazilə Səfərli Banu. Öptüm.